Deməli, bugünkü dərsimiz xalqların böyük köçüdür. Biz bilirik ki, Böyük Hun İmperiyası eradan əvvəl 220-də yaranıb, eradan əvvəl 58-ci ildə parçalanıb, eradan əvvəl 36-cı ildə isə Çinin Xan sülaləsi tərəfindən tabe edilib, düz 18 il Çindən asılı vəziyyətdə olub və 18-ci ildə yenidən azad olmuşdu və bizim eranın 1-ci əsrindən güclənməyə başlayıb. Bu da təbii ki, Çini narahat elədiyi üçün Çin 48-ci ildə, bizim eran 48-ci ildə Çinin, daha doğrusu Hunun şərq hissəsini, yəni 58-də bölünmüşdü axı şərqə və qərbə. Şərq hissəsi Çinin, belə deyək ki, varislərinin əlində olduğu üçün elə şərqə demək olar ki, Çin nəzarət eləyirdi və 48-ci ildə şərq hissəni itirməsin deyənə böldü şimala və cənuba. Sonra yəni birinci əsrdə böldü, 48, ikinci əsrə qədər şimal, üçüncü əsrə qədər isə cənub tabeliyində oldu. Demək, Çinin sonra tabeliyindən çıxdı. Ümumiyyətlə biz bilirik ki, xalqların böyük köçünün səbəbi sosial, iqtisadi, siyasi səbəblərdir. Sosial, iqtisadi, siyasi səbəblərdir. Bunun anlamı nədir? Deməli, burada yaşayan türk tayfaları məcbur idilər köçməyə. Zaten biz Şumerləri də eşitmişdik ki, eradan əvvəl 7-6-cı minilliklərdə köçüb gəlmişdilər. Hara? Demək, Mesopotamiyanın Dəcəl-Fərat çayının aşağı axarına gətirilib, burada məskən salıb Şumer şəhər dövlətlərini yaratmışdılar. Niyə? Çünki bunların əsas məşğuliyyəti maldarlıq və ovçuluq idi deyənə, bunlar məcbur idi köç eləməyə. Çünki əkinə yararlı torpaqları yox idi. Bizim eranın 7-ci əsrlərində Hun köçü başlayacaq. Hunlar buradan başlayacaqlar köç eləməyə. Bir qismi köçüb Avropaya gələcək. Hətta Avropaya gedərkən Azərbaycana da gələcəklər. Bir qismi buradan aşağıya Mərkəzi Asiyaya düşəcək. Mərkəzi Asiyaya. Bir qismi isə elə, belə deyək, öz vətənlərində qalacaqlar. Avropaya gedənlər getdi Avropa Hun və ya Qərbi Hun. Qərbə çəkildilər axı, Qərbi Hun və ya Avropa Hunu yaratdılar. Asiyaya çəkilənlər Axun dövlətini yaratdılar. Yerdə qalanlar isə Jujan dövlətini yaratmış oldular. Bütün bu dövlətlərin hamısı üçün oxşar cəhət deyə bilərik ki, hamısı bizim eranın 4-cü əsrində yaranıb. İstər Jujan dövləti, istər Axun dövləti, istərsə də Qərbi Hun dövləti. Bir də qeyd deyirəm. Artıq bizim eradayıq. Eradan əvvəl söhbəti qutardı Roma ilə. Bizim erada artıq orta əsrlər başlayıb. Orta əsrlər şərqdə Sarsarıqlar üsyanından başlayıb. Sarsarıqlar üsyanı 184-də olub, 20 il davam eləyib. Demək, 204-də qutarıb və 204-də Sarsarıqların qutarması ilə bütün şərqdə quldarlıq qutarmış, feodalizm başlamışdı. Avropada isə 476-cı ildə Avropada isə 4-cü əsrdə, yəni 476-cı ildə Romanın süqutu ilə demək yaranıb quldarlıq. Deməli, Avropada quldarlıq 5-ci əsrdən 17-ci əsrə qədər davam eləyib. Şərqdə isə quldarlıq 5-ci əsrdən 3-cü əsrdən başlayıb 19-cu əsrə qədər davam eləmişdi. Keçirik xalqların böyük köçünə. Buna birincisi Hun köçü deyirik, amma sonra isə xalqların köçü deyirik. Niyə? Çünki Hunlar hardan keçirdisə, onlara qoşulmaq istəyən tayfalar da özlərinə qoşurdular. Məsələn, Alanlar var idi, Slavyanlar var idi, qoşuldu Hunlara, köç eləyirdilər, yəni gəzirdilər, əlverişli torpaq axtarırdılar. Xalqların böyük köçü Hunlarla başlayıb, Slavyanların Bizansda məskən salması ilə başa çatıb. Bizansda tutaq ki, burada olan bir ərazidir. Bizans, xalqların böyük köçü Hunun belə deyək, köçü ilə başlayıb Slavyanların Bizans ərazisinə məskən salması ilə başa çatmışdı. İndi biz danışaq birinci Avropa Hundan. Avropa Hun eradan əvvəl, daha doğrusu bizim eranın 4-cü əsrində Hunlar köçdü, bir qismi getdi Avropaya. Qeyd etdiyimiz kimi gedərkən Azərbaycana, eləcə də Ön Asiyada gəlmiş oldular, yəni Mesopotamiyada gəlmiş oldular. Burada gedəndə hələ 2-ci, 3-cü əsrlərdə köç gedirdi. Həmin köçə rəhbərlik eləyirdi Tanrıxan. Tanrıxan. Amma 4-cü əsrdə isə həmin köçün rəhbəri Balamir idi artıq. Yəni 2-ci, 3-cü əsrdə Tanrıxan, 4-cü əsrdən isə artıq Balamir rəhbərlik eləyirdi və Balamir keçdiyi bütün ərazilərdəki tayfaları, Veskotları, Oskotları, Qotları, Alanları
özünə tabe eləmiş oldu və 374-də köçə rəhbərlik eləyib, 378-ci ildə isə Balamir artıq dövlət yaradıb. Deməli, Qərbi Hun dövləti 378-də yaranıb, 470-ci ilə qədər mövcud olacaq. Yaxşı, Balamir gəldi Avropada dövlət yaratdı. Demək olar ki, Fransa dövlətinə qədər, əvvəlki adı Frankdır, Frank dövlətinə qədər böyük bir Avropa torpaqlarını öz hakimiyyəti altında birləşdirdi. Hətta Krım yarımadası var idi. Krım yarımadasında Oskotları məğlub eləyərək quldarlığı süqut da etdirib. Krım yarımadasında, bütün Avropada demirəm. Attiladan, Balamirdən sonra hakimiyyətə keçib onun oğlu deməyək, varisi Attila dövləti idarə eləmək üçün 445-ci ilə qədər qardaşı ilə bir yerdə dövləti idarə eləmişdi və 445-ci ildə qardaşı öləndən sonra isə tək başına idarə etməyə başlamışdı. Əslində onun hakimiyyətə keçməsi 434-dür. 445-ə qədər qardaşı ilə idarə edib dövləti. 453-cü ildə isə Sasani dövlətinə hücum eləyəndə vəfat eləmişdi. Demək, Attila bu üç dənə hökmdar tayfa başçısından ən güclüsü idi. Tanrıxan 2-ci, 3-cü əsrdə köçə rəhbərlik edib. Balamir 4-cü əsrdə Veskot, Oskot, Got adı alan tayfalarını məğlub edib Avropanın çoxunu tutub. Amma ən güclüsü Attila idi. Attila nə edəcək? Attilanın qabağında 2 dənə məqsəd var. 1. Qərbi Romanı tabe etmək, hansı ki Roma parçalanmışdı qərbə şərqə. 1. Qərbi Romanı tabe etmək, bir də Şərqi Roma. Şərqi Romanda başqa adı Bizansdır. Bunları özünə tabe eləmək idi. Təbii ki, birinci ən güclüsü müqayisədə bura daha güclü idi. Bizansa hücum elədi 434-cü ildə və Bizansın torpaqlarını tutdu. Konstantinopolda Bizansla sülh imzaladı. Həmin sülh müqaviləsinə əsasən bunların arasında ticarət əlaqələri olacaqdı. Bizans Hunun işlərinə qarışmayacaqdı. Hətta Hundan qaçıb kimsə Bizansda gizlənibsə, ya onu qaytarmalıdır Bizans, ya da ona görə ödənç pul verməli idi. Və sonra Bizans bundan razılaşdı təbii ki. Buna biz 1-ci Balkan səfərdə deyirik, 1-ci Konstant sülhü də deyirik. Amma bir də gedəcək təzədən Attila Bizansa 2 dəfə gedib. Buna sülh deyirik, buna yürüş deyirik. Niyə? Çünki Bizans şərtləri pozacaq. Avropada Huna tabi olan tayfaları üsyana qaldıracaq və bunu eşidən Attila təzədən Bizansa hücum eləyəcək. Təbii ki, yenə Bizansı məğlub eləyəcək və ağır şərtlərlə onun özünə tabe eləyəcəkdi. Hətta burada Attilaya qarşı Burqund tayfalarının üsyanı olmuşdu. Keçirik Qərbi Romaya. 451-ci ildə Attila Qərbi Romanın ərazisinə hücum elədi, yəni Hun tayfalarını götürüb. Lakin həmin döyüş Romanın ərazisində deyil, Fransa yaxınlığında Katalan düzündə baş verdi. 451-ci ildə Katalan döyüşü baş verdi. Həmin döyüş nəticəsiz oldu, çünki döyüşə Roma tərəfdən rəhbərlik eləyirdi Aitsi. Hun tərəfdən rəhbərlik edirdi Attila. Bunların ikisi də güclüdür. Niyə güclüdür? Çünki istər Aitsi, istər Attila uşaqlıq dostuydu və bunlar bir-birinin taktikasını çox gözəl bilirdi. Ona görə də döyüş nəticəsiz oldu və 452-ci ildə Attila təzədən Romaya hücum eləmək istədi. Lakin Roma papası gəlib Attiladan üzrxahlıq elədi, diz çöküb yalvardı ki, girib Romanı dağıtma, vaxt-vaxtında xərac verəcəksən, hətta hər il xəracı qaldıracağıq. Attila da bundan razılaşdı, amma əslində Attila oraya getmək fikri yox idi. Niyə? Çünki Romada güclü xəstəlik var idi, yoluxucu xəstəlik. Ona görə heç o Romaya getmək kimi də bir fikri yox idi. Lakin 453-cü ildə fırlanıb Sasani dövlətinə gedəndə, demək, indiki İran dövlətidir, Sasani dövlətinə gedəndə yolda vəfat edib öldü. Və Attila'nın ölümündən sonra hakimiyyət uğrunda mübarizə başladı, üsyanlar başladı. Böyük oğlu üsyanlarda öldürüldü. Kiçik oğlu Cəbə isə çəkildi Avropanın içərilərinə, Macaristanda dövlət yaratmış oldu. Deməli, indiki Macaristan dövləti əvvəlki Hunların varislərinin yaratdığıdır. Deməli, biz Qərbi Hunu eşitdik ki, 378-də yarandı, 470-də süqut elədi. Tanrıxan, Balamir, Attila, bir də Cəbənin adını eşitmiş oluruq. Tanrıxan 2-ci, 3-cü əsrdə köçə rəhbərlik edib. Balamir 4-cü əsrdə Avropada ilk türk dövlətini yaradıb. Bax, Böyük Hun dövləti Mərkəzi Asiyada yaranan ilk dövlətdir. Bunu Teoman yaradıb. Amma Avropada ilk türk dövlətini isə Balamir yaradıb.
Sonra Balamirdən sonra ən güclü Attiladır. Attilanın işi gücü Romanın qərb və şərq hissələrinə mübarizə aparmaqdır. İkisini də məğlub edib. Sasaniyə gedəndə ölüb. Attilanın ölümündən sonra dövlət zəifləyib, üsyanlar olub və oğlu Cəbə Macarıstanı çəkilərək özünə Macarıstanda dövlət yaratmışdı. Gəlirik Asiyaya çəkilən Hunlara. Bir qismi də Asiyaya çəkilmiş daxı. Bu da olur Axun dövləti. Bu da yaranıb eranın 4-cü əsrin, daha doğrusu bizim eranın 4-cü əsrinin sonu yaranıb. 567-ci ildə süqut eləyib, bölünüb. Burada Göytürk dövləti yaranacaq sonra. Bir də burada da Sasani var. Onun torpaqları bölünüb. Göytürklə Sasaninin də imperiyası təbii ki uzanırdı. Böyük bir ərazisi var idi. Sasani demək imperiyası arasında, iki dövrü Göytürk və Sasani arasında əraziləri bölünmüşdü. Sasani arasında. Burada mənə lazımdır 3 dənə hökmdar: Eftal xan, Mihraqul xan, bir də Axsuvar xan. Axsuvar xan. Axsuvar. 3 dənə xan lazımdır mənə. Eftal xanın adını eşidirəm ki, 5-ci əsrdən dövlət onun adına Eftalit dövlət adlanıb. Dövlət özü 4-cü əsrdə yaranıb. Kim yaradıb bilmirəm. 5-ci əsrdən isə dövlət Eftal xanın şərəfinə Eftalit dövlət adlanmağa başlamışdı. Axsuvar xan, S hərfini yadımda saxlayıram ki, əsas rəqibi Sasanilər olub. Axsuvar xan özü 430-cu ildə hakimiyyətə gəlib. Və 5-ci əsrin ortalarında Sasani məğlub eləyərək İranı, üstəgəl Türkistan ərazisi var idi, alıb Sasaninin əlindən. 484-cü ildə isə Heratı tutub. Və Axsuvar xan 1-ci Firuzu, Sasani hökmdarı 1-ci Firuzu, hansı ki az tarixdə onu işitir ki, Haylandur Hunlarını çağırıb Firuzu hakimiyyətə gətirib, sonra Sasanidə, elə bir Sasani Axsuvara tabi olandan sonra Sasanidəki Firuzu Axsuvar xan gətirib hakimiyyətə. Amma Firuz sonra onun sözlərinə qulaq asmadığı üçün Firuzu öldürüb. Sonra hakimiyyətə gətirib Qubadı. Təbii ki, Qubad deyəndə mənim yadıma Məzdəkilər hərəkatı düşür tarixdə. Məzdəkilər hərəkatını yatırmaqda Qubada kömək eləmişdi və hətta Axsuvar xan öz qızını Qubada ərə də vermişdi. Sonra isə eşidəcəm ki, Xosrov, məsələn Sasanilərdə Xosrov var. Xosrov isə Axsuvarın nəvəsi idi və Axun imperiyasının parçalanmasında onun da rolu var idi. Axunu parçalayanda Göytürklə Sasani hökmdarı Axsuvar xan Xosrov idi, yəni Axsuvarın nəvəsi. Bir də qaydaq Axun dövlət asandı. 4-cü əsrin sonu yaranıb, 567-ci ildə Göytürk və Sasani arasında bölünüb. Banisi bilmirik kimdir, sonuncu hökmdarı bilmirik kimdir. Eftalın şərəfindən 5-ci əsrdən dövlət Eftalit dövlət adlanır. Axsuvar xanın əsas rəqibi Sasanilər idi. Sasanilərlə mübarizə aparıb, Firuzu həm hakimiyyətə gətirib, həm qovub. Qubadı hakimiyyətə gətirib Məzdəkilər hərəkatını yatırmaqda ona kömək eləyib. Hətta qızını Qubada ərə verib. Qubadın oğlu Xosrov Axsuvarın nəvəsi olur. Axun imperiyasının parçalanmasında Xosrovun da rolu var idi. Sonuncu hökmdar kimi eşitdiyimiz, yəni bu sonuncu hökmdar deyil, bizim eşitdiyimiz sonuncu hökmdar Mihraquldan danışırıq. H hərfindən yadımda saxlayıram ki, Hindistana yürüş eləyib 6-cı əsrin əvvəllərində. 6-cı əsrin ortalarında isə vəfat eləyib. Deməli, Mihraqul bu 3 hökmdardan ən güclüsüdür və Hindistana hücum edib Hindistanın şimal-qərb hissəsini tamamilə tutub. Şimal-qərb hissəsini. Necə? Çünki Hindistanı tutmaq asan deyildi, döyüş fili lazım idi. Mihraqulun da qəşəng döyüş filləri var idi. Deməli, S hərfindən yadımda saxlayıram ki, Axsuvar Sasanilərlə dalaşıb, uğurlu. H hərfindən də yadımda saxlayıram ki, Mihraqul da demək Hindistanla dalaşıb, bu da uğurlu. Mihraqul altın əvvəllərində hakimiyyətdə olub, vəziyyət çox gözəl. 6-cı əsrin ortalarında onun ölümündən sonra dövlət zəiflədi. 2 dənə də paytaxtı var idi. Kabil, sonra da Sakala. Sakala indiki Pakistan'da, əvvəlki Hindistan olub. Bunun da 2 dənə paytaxtı olub. Demək Ki, Sumbayl. Ki, bir də Sumbayl. Keçdim bura. Üçüncü bir dövlət öyrənirəm. Jujan dövləti, yəni Ata evində qalan Jujanlar. Jujanların da mənşəyi təbii ki türkdür. Onlar da buradakı türkləri özünə tabe eləyərək dövlət yaradıblar və onların dəmirçiləri Göytürk adlı türklər idi. Göytürklər. Türklər idi. Göytürklər, elə bir Jujanlar Göytürkləri çox kiçildirdilər. Nə baxımdan? Göytürklər Jujanların qızlarını istəyirdi. Jujanlar deyirdi ki, biz öz dəmirçilərimizi götürüb qızlarımızı verəcəyik. Bu da zaman-zaman Göytürklərin qəzəbinə səbəb oldu və Göytürk Jujanı getdi, məğlub elədi. Kimdən gedir söhbət? Göytürk 2 yerdir, 2 dəfə öyrənəcəyik. Danışırıq 1-ci Göytürkdən. Eyni dövlətdir, dağılıb, sonra təzədən yaranıb.
Yəni iki dənə ayrı-ayrı dövlət deyil bunlar. Eyni dövlətdə dağılıb, sonradan yenə də yaranıb. Birinci Göytürk, ikinci Göytürk. Deməli, buradakı Jujanları Göytürklər məğlub elədi, buradan qovdu. Həmin bu Jujanların başqa da avarlardı. Yəni qovulduqları üçün öz yurd yuvalarından avara düşdülər. Çıxıb gedilər Avropaya doğru, deyə buralara, əvvəlki Hunların torpaqlarına. Gəlirəm birinci Göytürkə. Birinci Göytürkün banisi Bumun xaqandır. Bumundan sonra eşidəcəm Muğan xaqan. Və Muğan xaqana bütün işlərində qardaşı İstəmi kömək eləyir. Sonra da bir Tapo xaqan var, yaramazın təki. İkinci Göytürkdə Qutluq İltəris, İltəriş də deyirlər buna, İltəriş. Sonra Qapağan. Sonra da Bilgə və qardaşı Kül ona bütün işlərində kömək eləyirdi. Paytaxtda da hər ikisinin Ötkən. Böyük Hun dövlətinin də paytaxtı elə Ötkəndir. Çünki bunlar Atayevin də yurdunda yaranıb. Yəni elə ata yurdunun paytaxtı onların paytaxtı oldu. Bumin xaqan Jujanları buradan qovdu və 552-ci ildə demək birinci Göytürk dövlətini yaratdı. Dövlət 588-ə qədər mövcud olub və avarları qovdu. Yəni bir Dirik dövləti yaratdı, bir də Jujanları, yəni avarları qovdu. Gəlirəm Muğan xaqana. Muğan xaqan Buminin oğlu idi, keçdi hakimiyyətə və Muğanla İstəm iki qardaş idilər. İmperiyanı bir yerdə idarə edirdilər. İmperiya o qədər böyük idi ki, imperiyanın Çin tərəfi olan hissəsini Muğan idarə edirdi. Bu tərəf olan hissəsini isə İstəmi idarə edirdi. Yəni qərbini İstəmi, şərqini isə Muğan idarə edirdi. İstər Muğan, Bağan, istər Qapağan,Ğan. Bunların oxşar cəhəti o idi ki, bunlar ikisi də Çinə hücum edib Çin özlərindən asılı vəziyyətə salmışdılar. Muğan,Ğan, Qapağan,Ğan. Bunlar ikisi dəĞanla yadınızda saxlayın ki, Çinə hücum edib Çin özlərindən asılı vəziyyətə salmışdı. Muğan atası kimi yerdə qalan avarları qovdu. Muğan. Atası Bumin kimi yerdə qalan avarları qovdu. Atasından bunu oxşadacaq. Bir də Çinə asılı eləyib. Çinə asılı eləyib. Təsəvvür eləyək ki, bu imperiyadır. İmperiyanı bölürəm iki yerə. Bu tərəfi idarə edir Muğan, yəni sağ qolunu Muğan, sol qolunu isə İstəmi idarə edirdi. İstəminin yükü daha ağır idi. Hətta bu köməkçiyə Yabqu deyirdilər. Əslində Yabqu varisdir. Tutaq ki, hökmdar ölməmişdən əvvəl sarayda elan edir ki, mən öləndən sonra hakimiyyətə tutaq ki, İstəmi keçəcək. Artıq bütün saray əhalisi buna gələcəyin hökmdarı kimi baxırdı və ona Yabqu deyirdilər. Tigini isə hökmdarın evladlarına deyirdilər, şahzadə deməkdir. Şahzadə. Şadı isə sarayda ən yüksək əyan deyirlər. Əyan. Yabqu isə gələcək varis. Yəni taxtaca oturacaq şəxs. Yabqu varis, Tigin şahzadə, Şad əyan olacaq. Yabqu deyəndə İstəmi düşür yadımıza. İstəmi. Tigin deyəndə Kül Tigin. Kül Bilgənin qardaşı idi. Şad deyəndə isə Kürşad. İndi bizə lazım olacaq. Kür adında adam düşür. İstəmin işi daha ağırdı. Əvvəlcə 567-ci ildə Axunu süqut etdirir. Sasanilə birləşərək. Sonra 571-ci ildə Sasanini məğlub eləyir. Elə bir ki, əvvəl Sasani ilə birləşib Axunu bölürlər öz aralarında. Yarısı qalır Göytürkə, yarısı qalır Sasaniyə. Sonra İstəmi Sasaninin üstünə hücum edib buranı da alır. Soqdiyana vilayətində alır. Soqdiyana. Sonra İstəmi hücum edir Bizansa. Bizansı tuta bilmir, onunla diplomatik münasibətlər qurur. Sonra hücum eləyir Xəzərlərə, Xəzərlər də özünə məğlub edir. Deməli, İstəmi xaqanın dövründə biz Axunu süqut etdirdiyini, sonra Sasaninin əlindən Axunun yarısını alıb, çünki əsas ticarət yolları ilə buradan keçirdi, vergi də buradan gəlirdi, əsas vergi pul. Ona görə də Sasaninin əlindən vergi və ticarət yollarına görə Soqdiyananı aldı. Sonra keçdi Bizansı tuta bilməsə də ona diplomatik münasibətlər qurdu, sonra keçdi Xəzəri tutdu. Sonra gəlirəm Tapoya. Tapo Buddizm dinini qəbul edib. Bu da ölkədə narazılığa səbəb olub, çünki Buddizm dini Çinin dili idi və hətta bu xarici siyasətdə ölkəsinin şərq hissəsini Çinə birləşdirmək istəyirdi. Ata yurdudur axı. Ata yurdu olduğu üçün Çindən bir qonşuluq əlaqəsi var. Tapo istəyirdi ki, ölkənin şərq vilayətlərini Çinə birləşdirsin və Buddizm dinini qəbul etmək eləyirdi və əhali də narazılığa səbəb olub bunu qovdu. Ölkə qaldı başsız. Ona görə də imperiya bölündü iki yerə. Böyük Hun kimi. Görürsən, əvvəl də ata yurdu da bölünmüşdü iki yerə. Neçənci ildə? Eradan əvvəl 58-ci ildə. İndi təzədən onun yerində yaranan Göytürk dövləti də bölündü iki yerə. Neçənci ildə? 58-in yanına bir dənə də 8 qoyuram.
588-ci ildə imperiya bölündü iki yerə. Yenə də şərqə və qərbə. Yenə də Çin gələcək əvvəlcə şərqi tutacaq, sonra da qərbi tutacaq. Necə ki elə bir ata, böyük Hun atı idi, Göytürk oğul idi da, belə götürək. Necə ki böyük Hunu Çinin sayəsində bura bölündü iki yerə, şərqə və qərbə. Şərq hissəsində Çin tutdu, sonra 58-də, eradan 58-də, 36-da da qərb hissəni tutdu. Həmin prosesdə yenə 588-ci ildə yenə də həmin imperiya Göytürk adı altında iki yerə bölündü, şərqə və qərbə. Demək ki 588-də şərqi Göytürk yarandı, eləcə də qərbi Göytürk yarandı və sonra Çin əvvəlcə hücum eləyib, demək 30-cu illərdə, 630-cu illərdə şərqi tutdu, 650-ci illərdə də qərbi tutdu. Tabe olan oldu, olmayan da çıxıb getdi. Sonra işləyəcəm ki, Kürşad adında bir şəxs, Kürşad, bax bu, Kürşad adında bir şəxs üsyan qaldıracaq ki, Çinin tabeliyindən çıxaq. Neçənci ildə? 639-cu ildə 2 dənə üsyan var. Birincisi budur. Kürşad üsyan qaldıracaq və hücum eləyəcək ki, demək Çinin asılılığından çıxsın 40 nəfərlə. Çin əhalisinin sayına görə dünyada birinci yerdədir. 40 nəfərlə Çinin qoşununun qabağında durmaq olar? Yox. Kürşad məğlub oldu və qaçdı. Sonra işləyirəm ki, 682-ci ildə Qutluq İltəris üsyan qaldırdı. İltəriş üsyan qaldırdı. Şınla da yazılır, bu sınla da. Qutluq İltəriş üsyan qaldırdı 682-ci ildə və Çin asılılığından çıxdı. Bununla da 2-ci Göytürk yarandı 682-ci ildə, süqut eləyəcək 744-cü ildə. Qapağan Xaqan Çinə hücum eləyib Muğan Xaqan kimi, Muğan Qapağan Çini asılı eləyib. Bilge Xaqanı Çinə uğurlu yürüşlər eləyib, amma asılı eləyib deyə bilmərik. Amma ən güclüsü maalesef bu ikincidə budur. Birincidə Muğandır, ikincidə ən güclüsü Bilge Xaqandır. Kültigində Tigin Bilgenin qardaşı idi və hərbi işlərə baxırdı. 744-cü ildə Uyğurlar hücum eləyəcək, Uyğur türkləri və 2-ci Göytürkü süqut etdirəcək. Deməli, Göytürk harda yarandı? Göytürk əvvəlki böyük Hunun ərazisində yarandı. Kimlər var idi onlar dövlət yaradanda? Juran tayfaları. Və Bulmu Xaqan Juranları buradan qovub, demək dövlət yaratdı burada. Birinci Göytürk dövlətinin nə vaxt? 552-dən 588-ə qədər. Birincinin banisi Bumin, ən güclüsü Muğan. Muğama bütün işlərdə İstəmi kömək edirdi. Ən yaramazı isə Tapu Xaqan idi. Muğan bir avarları qovub, bir də Çin asılı eləyib. İstəm Xaqan isə Ahunu süqut etdirib, Sasanini məğlub eləyib, Bizansla diplomatik əlaqə qurub, Xəzərlərdə tabe eləyib. Sonra demək hardasa 52 il, 630-cu ildən 682-ci ilə qədər düz 52 il bu imperiya, Göytürk imperiyası Çinlilərdən asılı olub. Çin birinci Göytürkün varlığına Çin son qoydu. Keçirik ikinci Göytürkün yaranmasına. Bizə tezdə şərqi Göytürk, qərbi Göytürk də düşür. Məsələn, şərqi və qərbi Göytürk. Siz deyirsiniz ki, biz 2 dənə Göytürk eşitmişik, birinci, ikinci axı bunu eşitməmişik. Bu, imperiya parçalananda yaranıb 588-də və şərq 630-a qədər mövcud olub, qərbi isə 650-ci illərə qədər. İkisinin də varlığına Çin son qoyub. Sonra Kürşad üsyan qaldırdı. Kürşadın üsyanı zamanı üsyan yatırıldı. Yəni Çinin tabeliyindən çıxa bilmədi. İltəriş isə üsyan qaldırıb Çinin tabeliyindən çıxdı. 744-də isə Uyğurlar süqut etdi, hücum edib dövləti süqut etdirdi.